Bayram günlərində Gəncə avtovağzalından səfərə çıxan sərnişinlərin mənzil başına rahat, vaxtında və təhlükəsiz çatması, eləcə də sərnişin sıxlığından qaldırılması məqsədilə müxtəlif istiqamətlər üzrə ehtiyat avtobuslar xəttə buraxılıb. Yaxınlaşdım Gəncə beynəlxalq avtovağzalına, normal şəkildə bilet əldə eləmişəm, heç bir problem olmadı. Saat 1-də inşallah ki avtobus yola çıxmalıdır Bakı şəhərinə. Bayramda gəlmişdim ailəmə təbrikə görə, amma ki heç bir problem yaşamadım. Heç vaxta yaşamamışam. Gəlib həmən biletimi alıb getmişəm. Suyun qiymət artımı yox, bir şey yox. Hər şey yaxşıdır. Əvvəlkilərə baxanda çox qat-qat yaxşıdır. Avtovağzalda həmçinin sərnişinlərin sıxlığından istifadə edərək bilet satışında süni qiymət artımına yol verən sürücülərə qarşı nəzarət tədbirləri də həyata keçirilir. Sıxlığa baxmayaraq sərnişinlər hamısı kassada müraciət edib biletlərini alırlar. Məsələn, süni qiymət artımı var mı? Xeyr, süni qiymət artımı yoxdur. Sərnişinlərdən də xahiş edirik, hamı yaxınlaşsın kassadan, kassadan biletlərini alsınlar. Qeyd edək ki, bayram günlərinin başa çatmasından sonra Gəncədən ən çox sərnişin məhz paytaxt Bakıya üz tutur. Odur ki, avtovağzaldan hər gün Gəncə-Bakı istiqaməti üzrə 30 dəqiqədən bir iri tutumlu avtobuslar sərnişinlərin daşınmasını həyata keçirir. Xaliq Qurbanlı, Fuad Quliyev, Samir Oruc, AzTV Xəbər.